Aprelin 23-də Dövlət Sərhəd Xidmətinin əməkdaşlarının sayqlığı və peşəkarlığı sayəsində küllü miqdarda narkotik vasitənin ölkə ərazisinə qanunsuz yolla gətirilməsinin qarşısı alınıb. Həmin tarixdə Astara rayonunun Sım kəndi yaxınlığındakı sərhəd zastavasının xidməti sahəsində dövlət sərhədinin pozulması ilə əlaqədar təxirə salınmaz sərhəd axtarış əməliyyatı keçirilib, yaxınlıqdakı yaşayış məntəqələrinə hərəkət yolları qapadılaraq tam nəzarətə götürülüb. Kompleks qoşun və əməliyyat axtarış tədbirləri nəticəsində İrandan Azərbaycan Respublikası istiqamətində dövlət sərhədini pozmuş İran İslam Respublikası vətəndaşları 1961-ci il təvəllüdlü Məhtəvi Nasir və 1991-ci il təvəllüdlü Allahyar Ruzbey saxlanılıblar. Sərhəd pozucularının üzərində bir ədəd 12 mm-lik Winchester tipli və bir ədəd 12 mm-lik qoşa lülə ov tüfəngləri aşkar olunaraq götürülüb. Araşdırma zamanı İran vətəndaşlarının dövlət sərhədini pozaraq Azərbaycan Respublikasına keçirdikləri küllü miqdarda narkotik vasitəni Astara rayonunu Hamuşam kənd sakini 1950-ci il təvəllüdlü Vahabov Ayətullah Calaloğluna çatdırmaları müəyyən olunub. Əməliyyat axtarış tədbirlərinin davamı olaraq Dövlət Sərhəd Xidmətinin Lənkəran Sərhəd Dəstəsi tərəfindən Daxili İşlər Nazirliyinin Astara rayon polis şöbəsi ilə birgə Vahabov Ayətullah Calaloğlu saxlanılıb, həyətyanı sahəsində xüsusi yerdə gizlədilmiş yerdə 14 kilogram 54 gram narkotik vasitə aşkar olunaraq götürülüb. Bununla yanaşı vətəndaş Vahabovun öz övladı 1995-ci il təvəllüdlü Vahabov Mikail Ayətullah oğlunu narkotik qaçaq malçılığı ilə əlaqədar cinayətkar fəaliyyətə cəlb etməsi faktı da müəyyən edilib və vətəndaş Vahabov da həbs olunub. Fakt üzrə Dövlət Sərhəd Xidmətinin İstintaq və Təhqiqat İdarəsi tərəfindən Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Şalə Bayramlı, Səs TV.